İçəri şəhərin qədim qala divarlarının üzərini yazan məktəblilərə xəbərdarlıq edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov bildirib ki, qala divarlarına naməlum şəxslər tərəfindən şəkillərin, qrafiklərin çəkilməsi və müxtəlif yazıların yazılması ilə bağlı polis əməkdaşları tədbirlər həyata keçirib. Müəyyən edilib ki, qala divarlarını Səbail rayonu ərazisində yerləşən məktəblərin birinin şagirdləri yazıb. Həmin şəxslər polis bölməsinə çağırılıb, onlarla profilaktik söhbətlər aparılıb, xəbərdarlıq olunub, sonra sərbəst buraxılıblar.